Öyrənmək üçün heç vaxt gec deyil. Bunu sübut edən 73 yaşlı tələbə Musa Mahmudov təhsil yaşı ilə bağlı bütün stereotipləri dağıtdı. O, Qəbələ Dövlət Peşə Təhsil Mərkəzində arıçılıq ixtisası üzrə təhsil alır. 2004-cü ildən arıçılıqla məşğul olan Musa Mahmudov yaşı 70-i keçsə də təhsil almaq, sənəti ilə bağlı bilik və bacarıqlarını artırmaq üçün öyrənmək əzmindədir. Eşidəndə ki, Qəbələ Dövlət Peşə Təhsil Mərkəzində arıçılıq kursu açılıb, mən gəldim, yanaşdım, çox sevinəcək. Burada öyrəndim ki, yaş həddi var, yoxdur mu? Dedilər, yoxdur. Çox sevindim və dərs başlamağına az qalmışdı. Tez sənədlərimi hazırladım və 2 gün sonra dərs başladı. Və bununla da bərabər mən dərs davamiyyətini də yerli yerində bir gün də olsa dərs buraxmamışam. Qəbələ Dövlət Peşə Təhsil Mərkəzinin nəzdində arıçı ixtisası bu il ölkə üzrə ilk dəfə fəaliyyətə başlayıb. Musa Mahmudov arıçı ixtisasına son anda sənəd verərək 40-dan artıq müraciət edənlərin arasından qəbul olunan 19 nəfərdən biri olub. O, yaşına baxmayaraq dərslərə intizamla yanaşır, verilən tapşırıqları yerinə yetirir, nəzəri və praktiki dərslərdə fəallığı ilə seçilir. Musa Mahmudov məhz Azərbaycanda deyərdin ki, təkcə belə deyə peşə təhsil sahəsində deyil, həm də ali məktəblər içərisində ən yaşlı tələbə sayılır. Bu bizim üçün çox qürur vericidir. Musa Mahmudov öz praktiki bacarıqlarını, yəni onun həm də arıçılıq təsərrüfatı var. Bu ana arı yetişdirməklə də məşğuldur. Digər tərəfdən də o bəzi nəzəri bilikləri gəlib bizim peşə təhsil mərkəzində öyrənməklə yanaşı, təbii ki, praktik olaraq öz bacarıqlarını da bizim digər arıçı ixtisasına qəbul olmuş tələbələrə təşviq edir və təbliğ edir. Qeyd edək ki, Musa Mahmudov 1951-ci ildə Qəbələnin Vəndam kəndində doğulub. 3 qız, 1 oğul atası olan Azərbaycanın ən yaşlı tələbəsinin 8 nəvəsi var. Deyir ki, övladlarının hamısına ali təhsil verib. Özü də vaxtı ilə təhsil almaq istəsə də, ailəsinin maddi imkanı buna mani olub. İndi isə özünün gənclik arzusunu reallaşdırır. Pərvanə Mustafayeva, İlham Əhmədov, Talih İbrahimov, Qəbələ.